Bugün aile dahili konfliktlerin yaranmasında en büyük faktörlerden biri de ünsiyet problemiydi. Yani taraflar arasında ünsiyeti doğru şekilde kurulmaması zaman geçtikçe aile dahilinde şiddet, taraflerin birbirinden uzaklaşması, boşanma vesaire halların yaranmasına getirip çıkarır. Ünsiyet prosesi neyinki aile dahili münasibetlerde, ümumiyyətlə bir insanın yaşaması için, hayatta var olması için, öz potensialını ortaya koyması için vacib olan en büyük məqamlardan biridir. Hatta müqaddes kitablar yazırdı ki, başlangıçta söz olmuştu. Yani insanın yaşaması için vacib olan en mühim məqamlardan biri de ünsiyyətdir. İnsan ünsiyyətdə özünü aktuallaşdırır. İnsan ünsiyyətdə öz potensialını ortaya koyur. İnsan ünsiyyət prosesinde özünün kim olduğunu ortaya çıxarır. Ailə daxili münasibətlərdə biz görürük ki, tərəflərin bir-birini anlamaması, doğru ünsiyyət qurmaması zaman keçdikcə problemlərə gətirib çıxarır. Və nəzərə almaq lazımdır ki, kişi ünsiyyəti ilə qadın ünsiyyəti bir-birindən fərqlənir. Bəli, bunlar ümumi ünsiyyət adı altında birləşsə də, kişinin qurmuş olduğu ünsiyyətlə qadının qurmuş olduğu ünsiyyət fərqli olur. Yəni kişi üçün maraqlı olan mövzular var ki, o istiqamətdə kişi və yaxud kişilər saatlarla danışacaqlar. Xanımlar üçün maraqlı olan mövzular var ki, o istiqamətdə onlar saatlarla danışacaqlar. İndi bu iki nəfər bir ailəyə gəlib çıxanda biz görürük ki, tutaq ki, ünsiyyət prosesində kişi öz xoşladığı mövzudan danışır, hansı ki bu qadın üçün maraqsız olur və yaxud qadın özünün sevdiği, xoşladığı mövzudan danışır ki, bu da kişi üçün maraqsız olur. Nəticədə nə olur? Ünsiyyət defisiti, ünsiyyət problemi yaranır ki, bunlar da bir-birindən uzaqlaşıb, bugünkü texnoloji əsrdə hərə bir telefonu götürür və telefonda zaman keçirməyə başlayır. Ona görə də ailələr ortaq ünsiyyəti yaratmaq üçün mövzular müəyyən eləməlidir. Tutaq ki, ailədir, ər-arvaddır. Bunlar bilir ki, tutaq ki, biz hansısa bir mövzuda deyək ki, uşaq tərbiyəsi ilə bağlı, istirahat ilə bağlı, evin təmiri ilə bağlı, asuda vaxtın birgə keçirilməsi ilə bağlı çox qəşəng müzakirələr edirlər və ortaq məxrəcə də gəlirlər. Əgər bunlar artıq bilirlər ki, tutaq ki, biz bu mövzuda danışa bilirik, başqa bir mövzuda biz ortaq məxrəcə gələ bilmirik. Bunu müəyyən etməlidirlər. Və ünsiyyəti daha çox hər ikisi üçün maraqlı olan mövzulardan başlamalıdırlar. Və ünsiyyət prosesində tərəflər arasında bir emosional bağ yaranır, emosional bir kontakt yaranır. Bu da bugünkü gündə ailələrini bir-birinə bağlamaq üçün, ailə təməlini daha sağlam şəkildə formalaşdırmaq üçün çox böyük bir rol oynayır. Və ünsiyyət prosesində empatinin qurulması, empati qura bilmək bacarığının formalaşdırılması çox vacib bir məqamlardan biridir. Və bugün biz görürük ki, ailə daxili konfliktlər, ailə daxili problemlər, boşanmaların böyük bir səbəbi tərəflərin ünsiyyət qura bilməməsi ilə bağlıdır. Və yaxud tərəflər arasında ünsiyyət problemi bunların bir-birindən soyulmasına, uzaqlaşmasına və sonda ayrılmasına gətirib çıxarır. Ona görə də ailə daxili münasibətlərdə ünsiyyət çox diqqət ayrılmalıdır. Tərəflər ortaq ünsiyyət mövzusunu tapmağı bacarmalı və o ortaq, belə deyək, ünsiyyət modeli üzərindən öz münasibətlərini davam etdirməlidirlər. Tutaq ki, insan var ki, ailə var ki, evdə ünsiyyət qura bilmirlər. Gəzməyə çıxəndə daha yaxşı ünsiyyət qururlar və yaxud uzaq yol gedəndə daha yaxşı bir-biri ilə ünsiyyətdə olurlar və yaxud mətbəxtə oturub söhbət edəndə daha yaxşı ünsiyyət qururlar. Yəni, ailələr bunu ortaya çıxarmalıdırlar və ortaya çıxartdıqları təqdirdə hansı, belə deyək ki, yerdə ki, bunların ünsiyyəti çox yaxşı alınır, o istiqamətdə də ünsiyyəti davam etdirməli və bu ünsiyyətdə münasibətləri daha sağlam təməl üzərində formalaşdırmalıdırlar.